Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Dələduzluqda təqsirləndirilən aktivist Ramiz Hacılının cinayət işi üzrə məhkəmənin baxış iclası keçirilib. Bakı Ağır Cinayətlər Məhkəməsinin hakimi Azad Məcidovun sədrliyi ilə keçirilən prosesdə prokuror ittiham aktını elan edib. İttihama əsasən Hacılı xarici ölkələrə iş, səyahət və daimi yaşayış üçün getmək istəyənlərə səfirliklərdən viza, sonradan həmin ölkələrdə oturum almağa kömək vəd edib. Bu adla da onlardan pul alıb. İttihamda göstərilib ki, viza almaq prosesində Macaristan, Latviya və başqa ölkələrin Azərbaycandakı səfirliklərinə həmin şəxslərin iş yeri, bankda və saytı haqda saxta sənədlər təqdim olunub. O, müxtəlif şəxslərdən 1000 manatdan 18 min manata qədər pul alıb, onları aldatmaqda təqsirləndirilir. Ramin Hacılının barəsində mütəşəkkil dəstə tərkibində dələduzluq, saxta sənəd hazırlama, vəsfə səlahiyyətlərindən sui-istifadə etmə, rüşvət verməyə təhrik və başqa ittihamlar irəli sürülüb. O, elan olunmuş ittiham üzrə özünü təqsirli bilməyib. Ramin Hacılı məhkəmənin xüsusi nəzarət altında keçirilməsini xahiş edib. Daha sonra məhkəmədə ifadə vermək istəmədiyini, şahid və zərər çəkmişləri dinlədikdən sonra danışacağını söyləyib. Təqsirləndirilən şəxsin vəkili Rəşad Əliyev vəsadət qaldıraraq, müvəkkil barəsində irəli sürülmüş dələduzluq, rüşvət verməyə təhrik və başqa ittihamlara xitam verilməsini istəyib. Vəkili Ramin Hacılının barəsində irəli sürülmüş ittihamla razı olmadıqlarını qeyd edib. Bu, cinayət işində mütəşəkkil dəstə anlayışı var. Burada rollar müəyyənləşdirilməyib. Pul bölgüsü yoxdur. Alınan pullar təyyara biletləri və başqa xərclərə sərf olunub. Ramin Hacılını yalnız saxta sənəd məsələsində günahlandırmaq olar. Xahiş edirəm, onun əməlinə Cinayət Məcəlləsinin 320 saxta sənəd hazırlama və ya istifadə etmə maddəsi ilə hüquqi qiymət verilsin. Vəkilin bu vəsadəti baxılmamış saxlanılıb. Daha sonra prosesdə şahid qismində Gəncliyin İlmi Mədəni İnkişafı İctimai Birliyində çalışan Lalə İbrahimova ifadə verib. O, qeyd edib ki, Hacılı ilə eyni ofisdə çalışıb. Şahid qismində Sənan Kərimov da dindirilib. O, məhkəmənin nəzərinə çatdırıb ki, Ramin Hacılını əvvəllər sosial şəbəkələrdə travel işləri ilə məşğul olan biri kimi tanıyıb. Sonradan onun işlədiyi ofisə gedərək əyani tanış olub. Məhkəmənin növbəti iclası iyunun 22-sinə təyin edilib. Müdafiə Nazirliyinin Hərbi Həkim Komissiyasının sabiq sədri Azad Abdullayev həbs edilib. Baş Prokurorluğun mətbuat xidmətindən verilən məlumata görə, Müdafiə Nazirliyinin Mərkəzi Hərbi Həkim Komissiyasının sabiq rəisi, tip xidməti polkovniki Azad Abdullayevin dələduzluq etməsi faktına görə başlamış cinayət işi üzrə 22 oktyabr 2021-ci il tarixdə Cinayət Məcəlləsinin 178.2.2, 178.2.3, 178.2.4 və 32.4, 312.2-ci maddələri ilə yekun ittiham verilməklə barəsində həbs qəti imkan tədbiri seçilib. Həmin cinayət işi üzrə ibtidai istintaq tamamlanaraq 6 iyun 2022-ci il tarixdə baxılması üçün Bakı Hərbi Məhkəməsinə göndərilib. Şamaxıda uşaq bağçasında azyaşlıya qarşı zorakılıq edilib. Sosial şəbəkədə Şamaxı şəhər 3 saylı uşaq bağçasının aşbazının ad günü münasibəti ilə təşkil olunan mərasimdə tort kəsilərkən uşağın saçından dartması barədə video görüntülər yayılıb. Araşdırma zamanı məlum olub ki, bağçanın aşbazı Balkiyeva Sevinç, balağa qızı 2017-ci il təvəllüdlü qızın saçından tutaraq dartıb. Bu isə bağçada azyaşlıya qarşı zorakılıq kimi qiymətləndirilib. Məsələ ilə bağlı Təhsil Nazirliyinin nümayəndələri bağçaya gəlib və araşdırma aparılır. Araşdırma başa çatdıqdan sonra nəticəsi barədə ictimaiyyətə məlumat veriləcək. Ha, gel. Al. Ne diyeceksin? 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 Ne diyeceksin?
Ermənistan baş naziri Nikol Paşinyan növbəti dəfə ölkəsində rezonans doğuran hadisənin mərkəzinə düşüb. Belə ki, erməni lider məkanlardan birinin çıxışında jurnalistlərin suallarına tuş gəlib. Paşinyan jurnalistlərdən birinin özünüzü türk hesab edirsinizmi sualına hə cavabını verib. Həmin anın videosu sosial şəbəkələrdə sürətlə yayılıb. Paşinyanın müxalif yönlü jurnalistə verdiyi cavabı sosial şəbəkənin erməni segmentində qəzəb dalğasına səbəb olub. Rusiya hərbçiləri son bir həftə ərzində Ukraynanın Zaporojye vilayətinin Energodar şəhərinin 20-yə yaxın sakinini oğurlayıb. Bu barədə Ukrayna Atom Enerjisi Təşkilatı açıqlama yayıb. Məlumata görə, oğurlananlardan 11-i Zaporojye Atom Elektrik Stansiyasının əməkdaşıdır. Müvəqqəti olaraq işğal altında olan Energodar şəhərində Rusiya işğalçılarının yerli sakinləri oğurlaması davam edir. Son bir həftə ərzində Zaporojye Atom Elektrik Stansiyasının 11 əməkdaşı olmaqla şəhərin 20 dinç sakinini oğurlayıblar. Onların yeri hələ də məlum deyil deyə açıqlamada qeyd olunub. Bildirilib ki, Rusiya hərbçiləri Energodarı ələ keçirərək nəzarət etdikləri 3 ay ərzində dinç sakinlərə təzyiqləri artırır. Şəhərdə cinayətkarlıq artıb, şəxsi avtomobilləri oğurlanır, mənzillər qarət olunur. Demək olar ki, internet əlaqəsi yoxdur. Bu günlərdə Rusiya işğalçıları Zaporojye Atom Elektrik Stansiyasının enerji təmir bölməsinin əməkdaşı Sergey Şvetsin evinə soxularaq onu avtomat silahı ilə güllələyiblər deyə vurğulanıb. İyunun 8-də Ermənistanın baş prokuroru Artur Davutyan qanunsuz olaraq Azərbaycan ərazilərinə gəlib. Erməni mediasına istinadla xəbər verir ki, erməni prokuror Qarabağdakı terrorçuların başçısı Araik Arutyunyanla görüşüb. Bildirilir ki, görüşdə separatçıların oyuncaq prokuroru Gurgen Nersisyan da iştirak edib. Laçın dəhlizinə nəzarət edən Rusiya sülh məramlıları hansı əsasla Ermənistanın baş prokurorunu Qarabağa buraxıblar? Hər halda bu özbaşınalığın cavabı olmalıdır. Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov Ermənistana işgüzar səfər edəcək. O, Ermənistanın Xarici İşlər Naziri, Baş Nazir və ölkənin prezidenti ilə görüşəcək. Bunu Rusiya Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi Maria Zaxarova deyib. Bugünlərdə Ermənistan tərəfinin dəvəti ilə Sergey Lavrov İrəvana işgüzar səfər edəcək. Xarici İşlər Naziri ilə danışıqlar, Baş Nazir və nazirlərlə görüşlər nəzərdə tutulub. Ermənistan prezidenti ilə də görüş gözlənilir. Səfər zamanı Ermənistan, Azərbaycan və Rusiya liderləri arasında 10 noyabr 2020, 11 yanvar və 26 noyabr 2021-ci il tarixli sazişlərin icrası ilə bağlı ətraflı fikir mübadiləsinin aparılması da planlaşdırılır deyə Zaxarova bildirib. İranın şimal-şərqində yerləşən Tabas şəhərindən təxminən 50 kilometr aralı Masinovu dəmir yolu stansiyasında sərnişin qatarının relsdən çıxması nəticəsində ölənlərin sayı 21-ə çatıb, 45-ə yaxın sərnişin yaralanıb. Bu barədə İran Qırmızı Aypara Cəmiyyəti Cənubi Xorsan İdarəsinin direktoru Müctəba Xalidi bildirib. Hadisə nəticəsində ölənlərin və yaralananların sayının artacağı gözlənilir. Məlumata görə, hadisə zamanı qatarda 348 sərnişin olub. Qəzanın səbəbi araşdırılır. Qeyd edək ki, hadisə ilə əlaqədar Azərbaycan Xarici İşlər Nazirliyi İrana başsağlığı verib. Meksikanın Cuernavaca şəhərində asma körpünün dağılması nəticəsində 8 nəfər yaralanıb. Məlumatı El País yayıb. Bildirilir ki, hadisə körpünün təntənəli açılış mərasimi zamanı baş verib. Məlumata görə xəsarət alanlar arasında şəhər meri və onun həyat yoldaşı da olub. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, iyunun 9-da Bakıda və Abşeron yarımadasında hava şəraiti əsasən yağmursuz keçəcək, mülayim şimal-qərb küləyi əsəcək. Havanın temperaturu gecə 18-21, gündüz 25-29, Bakıda gecə 19-21, gündüz 27-29 dərəcə isti olacaq. Atmosfer təzyiqi normadan aşağı 756 mm civə sütunu, nisbi rütubət 50-60% olacaq. Azərbaycanın rayonlarında sabah bəzi yerlərdə şimşək çaxacağı, fasilələrlə yağış yağacağı gözlənilir. Qərb küləyi ayrı-ayrı yerlərdə arabir güclənəcək. Havanın temperaturu gecə 17-22, gündüz 31-36 dərəcə, dağlarda gecə 8-13, gündüz 17-22 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.